bəy çıxdı. Atanın adı Həsən Ağdır. Bəyəm, mənim atam bəyəmdir. Onları elə deyərik dayına, gəlib yoxlamayacaqlar ki. Bura bax, hey, sənin kimi güz, qızı olan mən öz əsrimi damlarım. Mənim atam baltası da olsa, sənin bəylərinə dağılır. Dayan, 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 dayan. Onun baltası Həsən Ağdır, oğlu da, ayrı nə haqqısı olar. Ovçu çox gözəl olmalıdır. Nə olsun? O hər bir qızın, qadının xoşuna gəlirlər. Axı deyirlər qız uşağı, eşyə minəndə bəxtdən sınır. Nə olub ey mənə, maşallah. Boy məndə, qaş məndə, göz məndə. İntihası rəngim biraz qaradır, o da keçib gedər. Qoca nənəm deyərdi ki, qara kişimişi cibə tökərlər, ağ ayranı itər.